Her yöne tespit sanatım yok. Tespit sanatım yok da ki ben ne? Ben kimi söyleyeceğim? Ben kimi söyleyeceğim? Kadınım bak. Benim de yanımda kardeşlerim, benim sevdiğim insanlar şehit oldular. Ne sensin ben çıkartmışım. Hayatımı gördüm. Maalesef yakına gelme yardımcım. Bugün 1. Qarabağ müharibəsində iştirak etmiş Tofiq İsmayılov döyüşlərdə yaralandığı, lakin əlilik təyinat ala bilmədiyi üçün etiraz aksiyası keçirib. O bildirir ki, müharibəyə qatıldığı hərbi hissə ləğv edildiyindən hərbi biletinə mühür vurulmayıb. Buna görə də ona müharibədə iştirakı və yaralanmasına baxmayaraq fərari adı verilib. Deyir ki, bununla bağlı müxtəlif aidiyyatı qurumlara müraciət etsə də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. 1972-ci ili Gəncə kəndində olmuşam. Özüm Samur kəndində qeyrətdəyəm. 91, 92, 93 Qarabağda gedən aynı ağır döyüşlərdə iştirak etmişəm. Axırıncı 93-cü ildə Füzuliyə gedən döyüşlərdə iştirak etmişəm. 94-də Füzuliyə gedən ağır döyüşlərdə mən qəhvə yazmışam. Həm qantız olmuşam, həm qəhvə yazmışam. Neçə ildir? Müraciət edirəm, mənim əlliyimi ala bilmirəm. Müalicə ola bilmirəm. Bax, mən bu mənim valibiyyətimdir. Heç bir mənim valibiyyətimdə peçat yoxdur. Mənim valibiyyətimdə peçat vurulmuşdur. Mən özüm qantız adamamdan. Bu mənim valibiyyətimdir. Peçat yoxdur. Mənim döyüşdüm haqqında heç bir peçat yoxdur. Qantız olduğum haqqında heç bir peçat yoxdur. Yəni mən əsəbiyəm, mənim əllərim əsir. Bilmirəm də, yəni mən o vaxt mənim valibiyyətim niyə peçat vurulmuşdur? Dəfələrlə mən müdafiə nazirliyinə müraciət etmişəm. Bax burada mənim məktublarım da var. Əlilliyimi almaq istəyirəm, müalicə olmaq istəyirəm, ay xanım. Mən canımı qoymuşam. Bu vətən üçün, bu bayraq üçün canımı qoymuşam. Mən niyə əli yalanmıyım? Mən yaralanım. Nəyə görə mən fərari veriblər? Fəsat olmadan görə vurub vermirlər də sizə. Bəli. Mən fərari verir. Mən xəstə olaram, mən fərari verir. Mən 93-cü il, 94-cü ildə Sabunçu getmişəm, mən gəlmişəm Sabunçu. Mənim malcəmi Sabunçu xəstəxanədə axıra qədər mənim qantuzum. Mən qantuz olmuşam. Mənim qantuz olduğumda bir məlumat yoxdur. Heç bir məlumat yoxdur. Dəfələrlə canı prezidentə müraciət edəmişəm. Mərhəbə xanım müraciət edəmişəm. Lazım olanlar yerə gəlməsin. Şikayətim var. Mən şikayətim var. 2 ildir döyüşmüşəm, yaralanmışam. Allah ola bilmirəm. Burada da mənim bütün sənədlərim də var. Ən əsas mənim birinci mənim malicəsindən. Mənim ailə vəziyyətim ağırdır. Mənim bir evimdə Allah and olsun. Bax Quran haqqı. Peyğəmbər haqqı mən çörək pulla gəlmişəm. Bax bu çörək pulla mən gəlmişəm. Mənim dərman almağa imkanım yoxdur. Mənim malicəm, mənim uşağım xəstədir. Mən malicə olmaq istəyirəm. Birinci macera sonram cənab prezident mənim müəllim versin. Nəyə görə? Mən bu vətənin üçün canımı qoymuşam, həyatımı qoymuşam. Müdafiə nazirinə müraciət eləmişəm. Mən müdafiə nazirinə. Ba. Xahiş edirəm sizə. Qoy bu hər kəs baxsın. Ba. Bu mənə müdafiə nazirindən gələn məktublar. Heç biri də mənə sərf eləməyən şeylər. Gəl deyə sənə hərbi səni tərk eləmişsən. Yaralı adam hərbi səni tərk edə bilər. Qantiz adam hərbi səni tərk edə bilər. Xeyr. Gəl deyə ki, hərbi sizə qayıtmamışsan. Səbəbi nədir? Hərbi prokuror var. Məni araşdırıb axtarmalıdırmı? Bu adam ölübdür, yaşayırmı? Mən öz canını ölüyəm. Canını ölüyəm. İndiyə qədər mənim qafım heç kim döymüşdür. Sabahsının ucbatını mən vəziyyət çəkirəm. O jurnalistdən biri gəlsin məndən bir yerdə. Xahiş deyirlər. Gəlsin mənim yanımda. Mən müdafiə edirəm. Müdafiə nəzərindən gedək. Mənim malicəm eləsin. Mən vətənin evladıyam, düzdürmü? Cənab prezident mənə xahiş edirəm, qəbul edin. Bax, cənab prezident mənə xahiş edirəm, qəbul etsin. Keçmiş Qarabağ döyüşümdə. Mən müdafiə nazirindən dəfələrlə müraciət etmişəm. Mənə baxmır, məni adam yerinə qoymuşlar. Mən ondan xahiş edirəm, cənab prezidentdən. Bax, hər kəs xahiş edirlər. Qamanıza qurban olun, mənim bir yerə qəbul etsin. Mənim dərdim anlat, cənab prezident. Mən heç bir nazirə, heç bir müdafiə nazirinə etibarım yoxdur, qardaş. Allah haqqı yoxdur. Bu da bax, nə qədər məktub var. Gəl, yaxınlaşın, gedək müdafiə nazirinə sizi adətinizə kəməri çəkdirəcək. Gidirsiniz mənlə. Gedək. Əgər döyüşməmişdəmsə də, qanunu qoymamışamsə də, mən heç bir haqqım yoxdur. Mən o bayraq, o vətən mənim oramda oldu. Mən Rusiyanı hərbi səntər gəlib Azərbaycana gəlmişəm. 91-ci ildə gəlib Qarabağda mən döyüşmüşəm. Nədən mənim birinci günü, mənim hərbi biletimdə hər günə heç bir sənədim yox. Heç bir təsadüm yox da ki, mən nə? Mən kimi üçün döyüşmüşəm? Mən kimi döyüşmüşəm? Qadanam, bax. Mənim də yanımda kardeşlerim, mənim sevdiğim insanlar şehit oldular. Ne sensin ben çıkartmışım? Hayatımı gördüm, maalesef yakından gelme yardımcım. Hadisə yerinə gələn polis əməkdaşları vətəndaşı Müdafiə Nazirliyinə aparacaqlarını bildirərək xidməti avtomobillə ərazidən uzaqlaşdırıblar. Qeyd edək ki, məsələ ilə bağlı Müdafiə Nazirliyinin mətbuat xidmətinə edilən zənglərimiz cavabsız qaldı.